Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Karantinlə bağlı qadağaların biri başa çatdı. Belə ki, 1 avqust saat 00:00-dan xüsusi karantin rejiminin sərtləşdirildiyi Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Göranboy, Göygöl, Xaçmaz, Siyəzən və Şəki rayonlarında ictimai nəqliyyatın fəaliyyətinə tətbiq olunan 2 günlük məhdudiyyət başa çatıb. Bugün saat 06:00-dan etibarən vətəndaşlar fəaliyyətinə icazə verilmiş ictimai nəqliyyat vasitələrindən istifadə edə biləcəklər. Xatırladaq ki, Bakı metrosunun fəaliyyəti isə 4 iyul saat 00:00-dan 5 avqust saat 06:00-dək dayandırılıb. Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin şöbə müdiri Nabil Seydov açıqlaması zamanı Azərbaycanda mağazalarda yoluxma riskinin artmasının çox aşağı olduğunu, supermarketlərin içində insanların çox olmasına baxmayaraq, bu dövrdə yoluxmanın artmadığını, yoluxmanın yalnız sıx təmas açıq-aşkar olduqda arta bildiyini söylədi. Nazirlik rəsmisi əlavə edib ki, paltar mağazalarının açılması bir çox ölkələrdə yoluxma sayının artmasına səbəb olmayıb. Stat. Çünki paltar mağazalarına yalnız ehtiyacı olanlar gedir. Amma istənilən halda bu mağazalarda maskadan istifadə və gigiyena qaydalarına riayət olunması təmin edilməlidir. Statın sonu. Bəzi şəhər və rayonlarda tətbiq edilən sərtləşdirilmiş karantin rejimi avqust ayının 5-də, ölkə üzrə xüsusi karantin rejimi isə avqustun 31-də sona çatacaq. Avqustun 5-dən sonra Bakı və digər bölgələrdə karantin rejimi ilə bağlı bəzi yumşalmaların olacağı gözlənilir. Azərbaycanın milli avia daşıyıcısı Bakı ilə İstanbul arasında xüsusi reyslərin sayını yenidən artıracaq. Belə ki, avqustun 6-sından etibarən İstanbul istiqamətində reyslərin sayı həftədə 11 reysədək artırılacaq. Hal-hazırda şəhərlər arasında uçuşlar hər gün həyata keçirilir. Həftənin çərşənbə axşamı, cümə axşamı, şənbə və bazar günləri Azal İstanbula gündə 2 reys həyata keçirəcək. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən verilən məlumata görə tariflər daha əvvəl yerinə yetirilməsi planlaşdırılan xüsusi reyslərin satışı üçün tətbiq edilən tariflərə analojidir. Yeni qaydalara əsasən uçuşlara yalnız koronavirus testindən keçmiş və mənfi nəticə əldə etmiş sərnişinlər buraxılacaq. Testin nəticəsi isə reisdən əvvəl 48 saat ərzində alınmalıdır. Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarına əsasən bu reislərlə Bakıya gələn bütün sərnişinlər 2 həftə müddətində özünü təcrid rejimində olmalıdır. Bu məqsədlə onlar uçuş zamanı bəyannamə dolduraraq özünü təcrid rejimində ola biləcəkləri yaşayış ünvanını qeyd etməlidir. 8103 nömrəsinə SMS göndərməklə alınan icazələr həmin şəxslərə şamil olunmayacaq. Xatırladaq ki, COVID-19 pandemiyası dövründə həyata keçirilən reyslərdə həm gediş və gəliş havalimanlarında, həm də təyyarədə xüsusi qaydalar tətbiq olunacaq. Naxçıvan Daxili İşlər Nazirliyi və Bakı şəhərində Naxçıvan Muxtar Respublikasının daimi nümayəndəliyi birgə yaydığı məlumatda 2020-ci il iyun ayının 26-sından etibarən həyata keçirilən Bakı şəhərində və Respublikamızın digər rayon və şəhərlərində müvəqqəti yaşayan Naxçıvan Muxtar Respublikasında daimi qeydiyyatda olan sakinlərin istifadə müddəti bitmiş, itirilmiş, istifadəyə yararsız hala düşmüş şəxsiyyət vəsiqələrinin Bakı şəhərində Azərbaycan Daxili İşlər Nazirliyinin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsində müvəqqəti fəaliyyət göstərən Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Nazirliyinin müvafiq əməkdaşları tərəfindən yenisi ilə əvəzlənməsi prosesi 15 avqust 2020-ci il tarixinə dək uzadıldığı bildirilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.